Lənkəran rayon icra hakimiyyətinin başçısının muavini Rasilə Arif qızı və Əliyev adına 4 nömrəli humanitar təmayüllü məktəb liseyinin direktoru Yeganə Əskərova tərəfindən həmin məktəbin 9-cu sinif şagirdinə qarşı fiziki zorakılıq hərəkətlərinin edilməsi təsdiqlənib və faktla bağlı cinayət işi açılıb. Digər məlumatlara görə, Rasilə Əliyeva icra başçısının muavini vəzifəsindən də kənarlaşdırılıb. İcra başçısının xanım muavini bizim mediaya açıqlamasında növbəti dəfə faktı təksib edib və barəsində cinayət işi açılmasına görə dövləti tənqid edib. Mənə aid olmayan məsələdə müqəssir kimi tuturamsa, dövlətimə nə deyim? Etmədiyim bir şeydən ötürü barəmdə necə cinayət işi açıla bilər? Mən o işi eləməmişəm. Ümumiyyətlə, məndən niyə sual verirsiniz? Sizə məlumat lazımdır. Gedin yazın. İşimin başında olub olmamağımın sizə nə aidiyyatı var deyə Rasilə Əliyeva danışığını yarımçıq qoyub. Qeyd edək ki, Baş Prokurorluğun araşdırması zamanı müəyyən olub ki, Rasilə Arif qızı 14 iyul 2022-ci il tarixində saat 9:00 radələrində qeyd edilən təhsil müəssisəsinin şagirdini öz xidməti sürücüsü vasitəsilə attestat verilməsi bəhanəsilə yaşadığı evə gətizdirib. Sonra məktəbin direktoru Yeganə Əskərovanın da iştirakı ilə vəzifəli şəxs kimi xidməti səlahiyyətlərinin hüdudlarından açıq-aşkar surətdə kənara çıxaraq yetkinlik yaşına çatmadığını nəzərə almadan məktəblinin iradəsinə zidd olaraq mobil telefonunu əlindən alıb. Şəxsi məlumatlarını yaxın qohumlarının mobil telefonuna göndərməklə sonuncunun hüquqlarına və qanuni mənafelərinə mühüm zərər vurulub.